Gəncədə qaz sızmadan partlayış olub, xəsarət alanlar var. Gəncədə qaz balonu ilə ehtiyatsız davranma partlayışa səbəb olub. Hadisə şəhərin yeni qəsəbə məcburi keçkinlərin məskunlaşdığı yaşayış massivində qeydə alınıb. 1952-ci il təvəllüdlü Bayram və Məryəm Hüseyin qızı və 1954-cü il təvəllüdlü Rızay və Pəri İsmail qızı yanı xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Yaralılara dərhal lazımi tibbi yardım göstərilib. Vəziyyətlərinin ağır olduğu bildirilir. Xəstələrin yaxınlarının sözlərinə görə hadisə yas mərasimində yemək bişirən zaman baş verib. Belə ki, hər iki qadının qaz balonu ilə ehtiyatsız davrandıqları məlum olub. Faktla bağlı araşdırma aparılır. Hadisənin baş vermə səbəbləri araşdırılır.